Bak, yeri gelmişken gömrükle bağlı dünen bir grup iş adamlarıyla karşı ederler, görüştüm. Ülkeye vitaminler getirirler, derman olmayan vitamin vasiteleri getirirler ve tapılmayan dermanlar da böyle getirirler. Ya, insanlar bir neçə həftədir gömrükle vuruşurlar. Əməlli başda vuruşurlar. Nəyə görə vuruşurlar? Çox qəribədir. Onlar mal gətirdikləri mal Latviya malıdır. Yəni Pribaltik ölkələrinin birindən gətirirlər malı. Və orada zavodun invoice qiyməti var. Bəli. Gətiriblər ölkəyə. Özdə indiki dönəmdə çox vacib məhsullardır. Vitamin C-dir, vitamin D-dir. Yəni pandemi ilə əlaqəli insanların sağlamlığını qorumaq üçün, onların bədəninin, vücudunun müqavimətini yüksəltmək üçün çox geniş tələb görən məhsullardır. Gömrük buraxmır. Niyə buraxmır? Deyir, sizin invoice-də yazıldığınız qiymət doğru deyil. Hə, avtomobillərlə bağlı da eyni şey, eyni məntiqdir. Bunlar deyirlər ki, yaxşı, biz bunu heç online üzünü də görməmişik həmin şirkətin. Müqavilə bağlamışıq, pulumuzu köçürtmüşük, sertifikatını almışıq, invoice-ını almışıq, Azərbaycana gətirmişik də. Yaxın, niyə düzgün deyil? Deyir, bazarda bu daha baha satılır. Sonra da qiymət artır bazarda. Deyirlər ki, qiymət niyə artır? Prezident çıxır, danışır, məmurlar danışır ki, qiymət artımına qarşı monitorinqlərə başlayacaq. Nə monitorinq? Gömrük komitəsinin fəaliyyəti qiyməti artıran əsas faktordur. Həmin iş adamları görün, neyiniblər də? Dünən mən danışırlar, mən qəribə gəlir mənə ki, Azərbaycanda hər şey işitmişdi, bir bu qalmışdı. Gediblər səfirliyə müraciət ediblər Latviya səfirliyinə ki, xahiş edirik o zavodu tapın, o zavod sizə rəsmi məktub göndərsin ki, bizim qiymətimiz budur da, siz də bunu təsdiqləyin, bir məktub şəraitində, şəklində verin, biz bunu gömrük komitəsinə verin. Deyir, onu da almışıq. Səfirlik bizim deyir, xahişimizi yerinə yetirdik. Onu da almışıq, vermişik gömrük komitəsi. Gömrük komitəsi deyir ki, bəlkə səfirlik sizin dostunuzdur. Yəni, bax, belədir də. Bax, bu qədər biabırçılıq dünyanın heç yerində ola bilməz. Yəni, siz invoice qiymətini tanımırsınız. Özünüz qiymət qoyursunuz. Ondan gömrük rüsumu hesablayırsınız. Qiymət şişir. Mən iş adamıyam. Mən sizə nə ödəmişəmsə, məcburam malımın xidmətimin üstünə qoyun ki, ziyan eləməyim də. Və bu nəticə itibarilə də bazarda qiymət qalır. Və gömrük komitəsinin sədri hər ay çıxır tweet atır ki, bir ictimaiyyətə məlumat verir ki, plandan əlavə gömrük komitəsi, nə bilim, 150 milyon, 200 milyon pul topladı. Sanki pambıq topluyor, sanki kolxoz sədridir. Yəni, gömrük komitəsi əlavə dəyər yaratır. Yəni ki, bunlara deyiblər ki, mütləq bu pulu toplamalısan da belə sürəyədir. Yəni, bu özünü, burada bir maraqlı intriqa da var da. Uzun zamandır söhbət var ki, gömrük komitəsinin ayrıca bir qurum kimi qalmasının mənası yoxdur. Mən də onun tərəfdarıyam ki, ayrıca bir qurum kimi qalmasının mənası yoxdur. Çünki bizim gömrük komitəsi gömrüyün fəlsəfəsini bilmir. Hətta bugün də, məsələn, gömrük komitəsinin rəhbərindən soruşsanız ki, sizin niyə hərbi rütbəniz var, onun səbəbini belə bilməyəcək. Çünki bu, hərbdən gələn bir məsələdir, o orta əsrlərdən gömrüklə hərbçilər məşğul olur. Bu da, yəni, kontinental Avropa mədəniyyətindən gəlib, sonra Ruslara keçib, sonra da Ruslardan bizə keçib. Yəni, bax, bunu belə bilmirlər də, fəlsəfəsini bilmirlər ki, daxili bazarı qorumaq nədir, niyə gömrük yaradılıb, gömrüyün əsas fəaliyyəti nədən ibarət olmalıdır, bunu da bilmirlər, bunu da qoyduq qırağa. Yaxşı, bunu bilməyə-bilməyə, heç olmasa, bu əlavə pul yığmağı Azərbaycan xalqına təşəkkür elə də. Çünki sənin yığdığın əlavə hər manat mənim cibimdən çıxan bir manatdır. Əlbəttə. Çünki bunu iş adamı cibindən vermir də, əlavə sən 100 milyon yığmısan, 150 milyon yığmısansa, deməli əlavə ödəniş etdirmirsən iş adamlarına, onlar da mənim mal və xidmətin üzərinə gəlib qiyməti mənim cibimdən çıxıblar. İntriqa nədir? Bu komitənin ləğvi ilə bağlı uzun zamandır söhbət getdiyindən, İqtisadiyyat Nazirliyinin birləşdirilmə məsələsi getdiyindən, gömrük komitəsi doğrudan da əsl Sovet kolxoz sədri kimi varlıq müzakirəsi aparır. Daha çox məhsul toplamağa çalışır, daha çox pul yığmağa çalışır və çox təəssüf ki, Azərbaycan prezidenti də bunu təşviq edir.